Bismillahirrahmanirrahim Bismillahirrahmanirrahim ve bihî nestaîn Rabbiş-şehlî setrî ve yessir lî emrî ve hüllul-ukdatam min lisânî yefqahu kavlî Başlayıram mehiban ve bağışlayan Allah'ın adı ilə. İlk önce bizi izleyen Bizə qulaq asan, bütün Hadi TV kanalının tamaşaçılarını salamlayıram. Allahdan diləy və istəyimiz budur ki, bu ilahi rəhmət ayında etdiyimiz duaları, qıldığımız namazları, tutduğumuz orucuları ali dərəcədə qəbul etsin. Bu gündən etibarən Allahın bizə ömürdən möhlət verdiyi sürə qədəri siz əziz tamaşaçılarımızla İlahi Rəhmet proqramında Ramazan ayının söhbətləri, Ramazan ayının fəzilətləri haqqında söhbətlərimiz olacaq. Sözmə məsələ peyğəmbərimizin calamı ilə bu İlahi Rəhmet ayının gəlişi ilə bağlı söylədiyi calamla başlamaq istəyirəm. Tarix kitablarında qeyd olunub və bu hədis silsilətu zəhəb qızıl silsilə adlanır çünki İmam Rıza əleyhissalamdan başlayır o atası İmam Musa Kəzimdən o atası İmam Cəfər Sadiq əleyhissalamdan o öz atası İmam Məhəmməd Bəqir əleyhissalamdan o İmam Zeynul Əbidindən ta gəlir ardıcıl olaraq Əmirül Möminin Əli əleyhissalam da Peygəmbərimizdən bu hədisi nəql edir. Buyurur: Zata yumin khatabna Rasulullah. Günlərin bir günü Allahın rəsulu, İnna Rasulullahi khatabna zata yumin. Bir gün bizə bu xütbəni etdi, bu xitabı söylədi ki: Ey necəs. Ey insanlar, İnnahu qad aqbala aleykum şehrullah bil bərakət və rəhməti və mağfirəti. Allahın bərəkət, məğfirət və rəhmətlə dolu olan bir ayı sizə üz tutmaqdadır. Sizə doğru gəlməkdədir. Və sözünə bu ifadələrlə xalamına xütbəsinə davam edir ki, Şəhrun huva indəllahi əfsalü şuhur. Bilin və ağah olun. Sizin qarşınızdakı ay Elə bir aydır ki, ilin bütün aylarından üstün. Və ayyahu afsalul ayyam və layalihi afsalul layali. Elə bir aydır ki, bu ayın günləri ilin bütün günlərindən, gecələri isə ilin bütün gecələrindən daha üstündür. Və daha da fəzilətlərini söyləməyə davam edərək buyurur, və saatu afsalus saat və Bu ay elə bir aydır ki, bu ayın saat və dəqiqələri ilin bütün saat və dəqiqələrindən üstündür. Və bu bir aydır ki, hiva şehrun du'itun fihi ila ziyafetillah. Və bu ayda Allah ziyafətinə, Allah qonaqlığına dəvət almışınız, çaqrılmışsınız deyə peyğəmbərimiz buyurdu. Əziz tamaşaçılarımız, təbii ki Peyğəmbərimizin bu çalamları və bu xütbədə söylədiyi ifadələr daha çox olduğundan biz bir proqramda hamsını sıxdırıp çatdıra biləcik deyə bu söylədiyim hissələrin üzərində dayanmağı özümə bərc bildim. İlk öncə baxmış olsaq Peyğəmbərimiz ki, İmam Əli əleyhissalam möminlərin əmiri ki, buyurur: "İnna Rasulullahı xatabna zata yəmin." Bir gün Allahın Rəsululu bizə belə xitab elədi, belə söylədi, deyə ki, ifadə edir. Bildiyimiz kimi peyğəmbərimiz özündən heç vaxtı bir söz deməz. Necm surəsinin 3-cü ayəsində el məhli tələbələr, ustadlar, əzizlərim, dəyərlilər Möhtərəm alim qardaşlarım bilir ki, Quran əhli bilir ki, uca Rəbbimiz Qurani-Kərimdə buyurur: "Ləmayyəntəqu ən ilhə va inhu va illə vahyün yuhə." Peyğəmbər sallallahu alayhi və alihi və səlləm heç vaxt özündən bir söz deməz. Dədiyi sözsə vahyün yuhə. Yenilməz qüvvət-qüdrət sahibi olan büs bütün Yaradılışları yoxdan var edən Allahın çalamını insanlara çatdırar. Yəni əgər peyğəmbərimiz bu çalamları söyləyibsə, öz həvəy nəfsindən bu sözləri söyləmir. Uca Rəbbimizin insanlara peyğəmbərimizdən çatdırılmasını istədiyi çalamları söyləyir və çatdırır. Əgər baxmış olsaq, Uca Rəbbimizin sifarişini, onun mesajını Onun smarcını belə deyək, insanlara yetirməsi üçün buyurur qad aqbale aleykum şəhrullah. Ya eyuhan ey nas, ey insanlar. Məlum olan xitabdən bəllidir ki, bu ümumbəşəri bir çağırışdır. Ümumbəşəri bir mesajdır ki, əfsəl kainat əşraf-ı məxluqat olan büs bütün yaradılmışların içərisində ən aləsi, ən üstünü olan peyğəmbərimiz ey insanlar büs bütün bəşəriyətə xitab edərək buyurur ki qad aq vələyikum şəhrulla Allahın ayı sizə üz tutmaqdadır sizə doğru gəlməkdədir. Əziz tamaşaçılarımız burada məsələnin daha diqqət çəkəcək mahiyyət və əhmiyyətinə köklənəcəyimiz ifadə ilk olaraq qad ağbəleyikum. Bəzən biz həm də olsun bir azərbaycanlı olaraq, Azərbaycan xalqı, milləti olaraq biz qonaq pərvər xalqı, qonaq pərvər milləti. Adətən bir möhtərəm qonağımız evə gəldikdə valideynlərimiz, böylərimiz həmişə bizə bütün işlərimizdə daha diqqətli qarşısan açmağı, onların pişvazına, onlara ehtiram diqqət göstərməyi biz bir xalq olaraq milli mental adət-ənənəmizdə belə bunun şahidi olmuşuq və bu günümüzdə də o mental adət-ənənələri qoruyub saxlamaq deyirik. Əgər Peyğəmbərsə sallallahu alayhi və alihi və sallam insanlara üz tutaraq qad aqvalayikum şahrullah. Allah ay sizə üst tutmaqdadır deyirsə, bu ayın əzəmətindən, bayın şərəfətindən, bu ayın fəzilətindən xəbər verəcək bir məsələdir və həm də sual yarana bilər. Məğer digər 11 ay Allahın ayı deyilmi? Nədən peyğəmbərimiz qat aqbalayekum şəhrullah Allah ayı sizə doğru gəlməkdədir deyə söyləyir. Biz buradan bir şeyi bir çox söz demək olar Elə bu sözlə kifayətlənirik ki, digər 11 ayda əgər biz maddi cəhətdən, fizioloji baxımdan, cismani baxımdan əgər Allahın qonağı idiksə, məs bu 1 ayda ruhi, mənəvi baxımdan Uca Rəbbimizin qonağıyıq. Yəni 11 ay biz Uca Rəbbimizin cismani baxımdan ruzi səfrəsinin ətrafında yeləşmişdiksə, amma bu 1 ayda bildiyimiz kimi biz Uca Rəbbimizin mənəvi baxımından, ruhi baxımdan, baxımdan qonağıyıq. O səbəbdən bu 12 ayın içərisində məhs Ramazan ayı ruhi baxımdan fərqli olduğuna görə peyğəmbərimiz buyurur: "Qadəq belə əleykum şəhrullah", Allah ayı sizə üz tutmaqdadır və Allahın ayı sizə doğru gəlməkdədir deyə söyləyir. Və davamına baxmış olsak, buyurur ki, bir aydır ki bil baraqəti və rəhməti və mağfirəti. Bərəkət, rəhmət və məğfirətlə dolu olan bir ay. Bərəkət ümumiyyətlə əziz tamaşaçılarımız, nəyə deyərlər? Görkəmcə, görkəmcə az Amma mahiyyətcə çox olan bir şeyə bərəkətli deyirlər. Məsələn, dualarımızda var, deyirik Allah malımıza bərəkət versin, Allah ömrə bərəkət versin, Allah ailənə, övladlarına, qohumlarına bərəkət versin. Bilirsinizmi? Bu söz çox mötəbər bir sözdür, çox dəyərli və qiymətli bir sözdür. Ola bilər ki, insanın ömrü uzun olsun, amma ömrü bərəkətsiz olsun. Ola bilər ki, insanın ömrü qısa olsun, amma qısa ömrü bərəkətli olsun. Əgər 80 il, 90 il yaşayıb xalqa, millətə, dövlətə, cəmiyyətə, ailəyə, çevrəndə olan büsbütün dost, aşina, qohum, əqrəbaya əgər sənin bir insan olaraq, bir insan faktoru olaraq əgər bir faydan, xeyrin dəyməzsə və xeyirdən əlavə sənin insanlara pisliyin onlara ziyanun keçmiş olarsa, təbii ki, burada uzunömürlü olmuş olsa belə ömrü bərəkətli hesab olmaz. Amma ola bilər az bir ömürdə xalq üçün, ölkə üçün, millət üçün, büsbütün insanlar üçün, bəşəriyət üçün fayda verici, qalıcı və önəmli işlərin addımlarını, hərəkətlərini, əməllərini olarsa, sən azömür həyatda yaşamağına rəğmən bərəkətli ömür yaşamış insanlar sırasına daxilsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. İstər 1-ci Qarabağ dövründə, istər aprel döyüşlərində, tozu hadisələrində, xüsusilə 44 günlük zəfər qələbəmizdə və son lokal antiterror nəticəsində dünyasını dəyişən bütün o içi casus qəhrəmanlarımıza Allah rəhmət eləsin. Allah onların ruhlarını bizə duaçı eləsin. Baxın, 18 yaş, 20 yaş, 24 könüllülər vardı, 30, 32 vəsail zabit gizir heyətindən də şəhidlərimiz olmuşdu. Deyəcəyim söz budur. 18 yaş yaşamasına rəğmən həyatda qalması Daha önəmli olan və yaşaması onun üçün daha önəmli olan əziz canından xalq üçün, millət üçün, torpaq üçün, vətən üçün, ata-ana bütün insanlar üçün canını fəda verirsə, o əbədiyyətə qovuşur və artıq onun az yaşamış ömrü belə çox və bərəkətli hesab edilir. O səbəbdən uca Rəbbimiz peygəmbərimizin vasitəsi ilə bu ayın ıı, haqqında adaqbalayekum şahrullah bil bərakət və rəhməti və mağfirət deyərək bu ay elə bir aydır ki, sizə bərəkətlə, rəhmətlə və mağfirətlə gəlir. Yəni ola bilər görkəmdə bizə bir ay görsəsin, amma bu bir ay bir ömür bizim mənəviyyatımıza təsir eləsin. Bir ömür bizi büsbütün insani keyfiyyət, əxlaqi baxımdan dəyişmiş olsun. Və bu ay elə bir aydır ki, rəhmətlə insanlara üz tutmuş. Çünki bu ayda Allah xüsusi rəhmətini, məsələn, necə bəzi günlərdə, bəzi vaxtlarda görürsən, insanlar nə isə keçəcəy edir. Təbii ki, bizim Rəbbimiz hər zaman Rəhman və Rəhimdir bağışlayan və məhribandır. Amma Ramazan el-Mübarəkdə bu ilahi rəhmət ayındasa öz xüsusi rəhmətini, xüsusi məğfirətini insanlara ə, təbii ki, sərgiləmiş göstərmiş və hədisin davamında buyurur ki, Şəhrun huva indəllahi əfsalü şuhur. Aylar içərisində bu ay ən üstün ayı və bu ayın günləri ilin bütün günlərindən, gecələri və saat-dəqiqələri ilin büs bütün gecə saat və dəqiqələrindən daha üstündür, daha artıqdır. Ona görə çalışmalıyıq ki, bu bərəkət, rəhmətlə, məğfirətlə dolu olan ayın biz gecələrini də, günüzlərini də necə günün duasında qeyd olunduğu kimi Allahumme c'al siyam fihi siyamasa'imin. Allahım, bu gün mənim tutduğum orucu o həqiqi oruç tutanların orucundan və etdiyim ibadəti sənə layiq olan ibadətlərdən qərar verdirərək duamız keçir. Ona görə çalışaqın günümüzü və hətta gecələrini belə bihudə işlərlə məşğul olmayaq. Allahdan diləyib istəyimiz budur ki, tutduğumuz orucları Estiyimiz duaları qıldığımız namazları ali dərəcədə qəbul eləsin. Assalamu alaykum və rahmetullah və bərəkət.